Harç ediyorum sizde. Ben bu balama kömeli lezzetli haddini artık pistim. Harç ediyorum, kurban olayım sizde. Bu balama kömeli muhaccesini başka hiç istemem. Kanalımıza müraciət edən Quba rayon sakini Qəhirə İbrahimova deyir ki, onun 5 evladı var və uşaqlarından biri autizm xəstəliyindən əziyyət çəkir. Çarəsiz ana oğlunu müalicə etdirmək üçün Quba rayonundan Bakıya gələrək parklarda yatır. Ananın tək istəyi var, o da oğlunu müalicə etdirmək. Ana üzünü Azərbaycanın xeyirxah şəxslərinə tutaraq körpə balasına kömək edilməsini xahiş edir. Biz də kanal olunsu olaraq inanırıq ki, çarəsiz ananın içində olan fəryat səsini Azərbaycanın xeyirxah şəxsləri eşidib öz dəstəyini verəcək. Salam hər kəsə. Dostlar, gördüyünüz xanım və övladı Quba rayonundan 2 gündür gəlib, Bakıda parklarda qalır. Yəni, xanımın dərdi odur ki, övladı xəstədir, sudurqa xəstəsidir, autizm diaqnozu qoyulub, müalicə üçün imkanı yoxdur da, gözünün qabağında uşaq gündən günə dala gedir. Xanımın 5 övladı var, məsləhət bilmişəm. Birində xəstəlik var idi, sağ olsun dostlar köməkləşdilər, o həll oldu. Xahişimiz odur ki, xanımın köməyinə kimsə gələ bilsə yaxşı olar və yaxud da toplanaq bir yerdə xanım üçün nəsə edək. Çünki övladı həqiqətən acı çəkir və artıq böyük olmasına rəğmən danışa bilmir, hərəkətlərində anormallıq var. Yəni bir sözdən kömək lazımdır. Yəni duyarlı xalqımızdan xahişimiz budur ki, kömək eləsin. Sadəcə olaraq ilkin diaqnozda deyildi ki, uşağa haradasa bir neçə aylıq pedaqoq müalicəsi lazımdır, masaj müalicəsi. Orta hesabından bir ay üçün bu xərc 600 manat təşkil edir. Yenə də bu sahədə bacarıqlı, bilirli və yaxud da təşkilatçı şəxslər varsa, videonun altına xanımın öz nömrəsi qoyulacaq. Kömək eləməyinizdə fayda var, inşallah ki, yaxşı olar. Xanımın özü də bir iki söz desin, yəni özü də görün nədir, nə deyil. Allah razı olsun, mənə kömək edən tüm analardan, bacılardan. Nə deyim, ağlamam.